Efirdey, hə? Efirdə. Allahım, Doğuş bəyin səhər tezdən görüşü vardı. Gedib, yəni bu efirə həqiqətən gəlməyəcəkmi? Özə bugün mənim üçün çox önəmli bir gün. Çox... Ay, günaydın. Bitti. Günaydın. Hər kəsi salamlayıram. Bugün gözəl bir gündür. Və sizə gözəlliklərlə dolu bir gün. Ay, mənim ardam arını. Amma babanız görürsünüzmü? Yoxdur. Evlilik günün kutlu olsun. Evlilik günümüz kutlu olsun. Amma baba yox. Baba görüşdədir, gələcək. Narahat olma. Zəng elədim. Gəlin. Gəlin gedək. Baba gələnə qədər. Bəs ona axı mən demişdim ki, nə bilim, Arda, Arın, biz neyniyək indi? Eyb yoxdur. Mənim yanımda siz varsınızsa. Amma inşallah babasınız. İnşallah gəlib çatdırar. Onun da görüşü vardı ona görə. Amma çiçəklər çox gözəldir. Təşəkkür edirəm sizə. Günaydın deyək bütün bizi izləyənlərə. Gününüz aydın olsun. Bax bu gözəl görüntüdən. Gözəl görüntüdən, gözəl Bakımızdan, dünyanın müxtəlif ölkələrində bizi izləyənlər deyirəm ki, gününüz xeyirli, uğurlu olsun. Günün xeyirli, uğurlu olsun. Yox, burada qalsın. Hər kəsi bir daha salamlayaq və keçək evimizə. İnşallah babanız ona qədər gələr. İnşallah. Gəlməsə var ha, hamımız küsək. Siz də, mən də hamımız küsək. O səhidən bu səniyə şirin-şiri deyil mənidir. Şirin-şiri deyil mənidir, mənimdir. O səhidən bu səniyə şirin-şiri deyil mənidir. Şirin-şiri deyil mənidir, mənimdir. Ötmə boy bu çəməndə çəmənlikdə çəmən. Aydın, xeyirli, uğurlu olsun əziz tamaşaçılar. Günaydın Azərbaycan. Mikrofonsuz, mikrofonsuz. Elman abisinin yanında oturub. Elman abisim, mənim sevdiyim dostum. Günaydın Azərbaycan. Günaydın Azərbaycan. Desin Elman abisi, Arın da desin günaydın Azərbaycan. Günaydın Azərbaycan. Və Elman abisi də mənim çox sevdiyim, mənim stilistim, məni gözəlləşdirən, düzdüm. Anarın, mənim sevimli Anar ağa kişiyi burdan salamlayıram. Onun qızları məni hər dəfə bəziyir. Sən axtarramda da, günaydın Azərbaycanda da. Amma mənim özəl, çox sevdiyim Dubayda yaşayır Elman. Daim illərdir ki geyimim, illərdir ki... Bütün belə deyək, makyajım, stilim ona aiddir. Ona görə xoş gəlmişsən bacının evinə. Həmişə sən gələsən. Mikrofonu götür, ay Elman. Həmişə sən gələsən. Sabahınız xeyir olsun. Bugün də deməli 9 illikdir də. Ay, şad, bənd, qrupu bir alqışlayaq. Deyirəm ki, belə qəşəng, yəni bəzəsin, düzəsin. Ondan sonra gözəl olun. Bugün çox gözəl bir xanım olacaq qonağımız. Milyonlarla tamaşaçının qəlbində taxt quran, heç vaxt unudulmayan, hər zaman sevilən, hər zaman yaddaşlarda gözəlliyi, səsi, mərdliyi ilə yadda qalan, hamınızın sevdiyi böyük bir sənətkar gələcəkdir bura. Mən də dedim, bu sənətkara nə hazırlayım? O sənətkarın gəlişinə xan aş elədim. Bəli. Səhv eləmişəm. Mənə sual verin ki, Doğuş bəy niyə gəlmir? Doğuş bəyin səhər tezdən görüşü var idi.
Mən dedim ki, bugün 9.50-imizdi də, yəni o görüşə getmə. Dedi ki, yox, görüşə getməliyəm. İnşallah ki, gəlib çıxar. Gəlib çıxar. Siz bir mahnı, yaxşı ki varsınız. Təşəkkür edirəm, çox sağ olun. Elçi.